atrofiri Azərbaycan da soyqırım günləridir. Biz bu dərdə şərikik. Biz bu günü öz ürək ağısı ilə qeyd edirik. Hər xəyirə 1 dəqiqə soyqırımda həlak olanların xatirəsinə 1 dəqiqə susqun. Va yad edirik. dərekməkdir. Buyurun. Bir səs eşidilir. Azərbaycanların soyqırımı günüdür. Martın 30-cu günündə Bakıda Ermənlər bir səsin məşəqqətə çəkdilər. Üç gün ərzində 12 minlərdən çox azərbaycanlı qətlä yetirildi. Erməni başliqlərlər Onu da kifayətləmmədilər. Qanlı qırdımlar Azərbaycanın ətraf bölgələrində də tamam yetirildi. Həmçinin 5 maylı əhdiyə Erməni silahlı dəstələri Kopa qəzasının 120 kəndini dağıtmış, yandırmış, təxminən 2000 nəfəri qətlə yetirmişdir. Bundan sonra terrorçular Xaçmaz, Göyçay, Ağdaş, Kürdəmir, Cəvad, Səyyam və Leytərə qəsərlərində tamamlar və qərovar törətmişlər. Azərbihcan az, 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 və Balayanın Ermən hərbi hissələri Şamaxı qəzasında 8000 nəfəri Kəşf edilib ki, onların da 1653 nəfər qadın, 965 nəfər uşaq olmuşdur. Balayarı göstəxçi ilə kəndlərin birində qadınlar məscidlər dolğulara biri diri yandırılıb. Burada 58 kənd yandırılmış, Kürdəmirdə quldurlar 56 ev və 2 məscid binasına yandırmışlar. Mükəyyən başqa bir dəstələr isə sonradan Şamarkəndə səfər edib burada 20 kəndə dağıtmışdılar. Qanlı soyqırımı Kongress qoqrumu Rəvan Göyçə və Qazaxovda əsasən müsəlman kəndlərində də Naxtivan və Qazaqda da tədarüm edilmişdir. İrəvan Göyçədə Qazaqda 200 Qarabağ və Səngəzurda 75 kənd qandırılmışdır. Birə kəndləri və birə kədəri rəqəmləri daha çox təhlil etmək mümkündür. Soyqurumun 1908-ci sentyabr ortalarına dek davam etmişdir. Bu soyqurumda 600 minə yaxın Azərbaycanlı Baş şair Erməni təhrif millətçiliyi qurbanı olmuşdur. Erməni baş kəsəni Şamiyə 1918-ci il aprel ayının 8-də baş şəhər cəmiyyətlərinin başçısı Li ilə yazdığı məktubunda aşnaqların milli qrdlarla iştirakçıların bolsheviklər tərəfindən qəsdən təşkil olduğunu iqrar etmişdir. Azərbaycan xalq cəfəsi xidmətində məscoiqırımı hadisələrini tədqiq etmək üçün tədqiqat komissiyası yaradılmışdır. Lakin cümhuriyyətin düşotu Bu işə Paşa Çatırbağa imkan vermədi. Azərbaycanın başçılıq diktatorası qurbanlarından sonra bu qanlı hadisələr tarixi arxivinə göndərilmiş. Onun əsli mahiyyəti təhrif olunmuş. Soyqırımı qurbanlarının dəfn olunduğu Çəmər, Çəməpərikənd kənd qəbristanlığı dağıstı pat adı ilə gəzinti və əyləncə yerlə çevrilmişdir. Yalnız Azərbaycan öz müstəqilliyini bərpa etdikdən sonra soyqırım hadisəsi haqqında riyal tarix hüquqları İctimaiyyətdə açıqlanlar. Azərbaycan Respublikası, yuli öndərimiz Heydər Əliyev 1920-1998-ci il 26 mart tarixli fərmanı ilə mass soyqırımına itnəfəy hüquqi siyasi qiymət vermiş verdi. Beynəlxalq ictimaiyyət diqqəti bu anti-humanist Bu mümpeçət cinayətə cəzalandı. Həmin fərmanla 31 mart Azərbaycanların Soyqırımı Günü elan olunmuşdur. Allah belə bir kədərli üzüntü hadisəni Azərbaycan xalqına qismət eləməsin. Dünyada i̇ndi, indi də sözü verək, çıxış üçün saz tərbiyənin rəhbəri Şahpas Məlimə. Buyurun. Başlaya bilərsən. biznarın madanət və turucun şorbasının bir qəralı olan zə furqur evində bu bu güncağı bugünkü bu tədbiri təşkil edən hər bir kəsə təşəkkür edirəm. Öz adıma xalqımızın musiqiçiləri adından, öz sançıların adından bu günləri çox ürəyə yaxınlan. Mən o rəqəmləri artıqdır fakt faktiki rəqəmləri birincisinə məlumat oldu. Ancaq bunları sadalamaqla inanmırəm ki, siri insan elin insan vicdan alacaqdır. İnsan ömrünü saatsın keçirir. Bilirsiz Azərbaycan xalqının bu şübhələri, qırğınları sıravasına düşünülmüş şəklə Azərbaycan xalqının müstəqilliyini əldə edəməməsi üçün nə qədər bu bu məğfur qorşularımız Üzdar Rahman bu konuşularımız o başka güçlü devletlerin desteğiyle özlerine kalsa inanırım ki sizi onların ne sadece Azerbaycan halkına cüzdük atıyor ne onun her ne, ne onun elde adi bir idmansına cevap vermiyor insanları bu bu kırgınlar bu elbette olarak değil bu bir Amerika bir Sovyet var bu günler araştırdıkça yani, bunu Rusya'nın ıı, o o, o vaxt əldə etdikləri silah, fransızların e, vaxtaşını, onlar türklərə də belə bu soğuklarını e, dəfələrlə əldə Ancak Ancaq adını başka cür Biz bu o, qısa müddətdə Azərbaycan xalqının özünün bu 25-24 il müddətində qurduğu, yarattığı bu ilerlikler, ilerlikler gör, gördükçe adam gurur hissi Ancak bizim Qozalı soyqırımları kimi, bax 18-ci ilə qədər, 15-18-ci ilə qədər dəfələrlə mən Ermənlilərin bizim başımıza gətirdiyi onları. Bu bu qədər ki soyqırımlarımız bizi ətə keçiriblər. Bunları xatırlamamaq mümkün deyil. Çünki insan ə, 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 gələcəyini görmək üçün gərək əvvəl çevirib arxaya baxmalıdır. Bizim bu belə soyqırımlarımızı tədrisdə, təhsildə ə,